Daha gidi eve. Hava soğudu. Mama biraz da yerlənim de ne olur. Ne pis uşaq sənə. Bak görersen akşam atava diyeceğim. O dəqiqə də atava diyeceğim. Ne olur be? Dilin de kim etmedi. Ana o anı sən niye baxır? Kim? Görəsən odur. Necə dəyişib, ay Allah? Odur. Həmişəki baxışdı. Görəsən tanıdı məni. Odur. Dəqiq odur. Gülnar? Kamra. Necəsən? Çox sağ ol, sən necəsən? Şükürləşməzmi mən səni burada görərəm? Mən də. Sənin qızındır? Hə. Allah saxlasın. Sən nə şirin qızsan belə? Adam əmiyə nə deyər? Çox sağ ol. Ana, mən buradan bezdim. Gedim o büsündə oynayım. Kaçma, terliyersen. Belki 5 dakika oturaq. Biz çoktan da buradayız. Hava da soydu. Yəqin birazdan gedərik. 5 dəqiqənin bir şey olmaz bu. Nə yaxşı gəlmişsiniz. Eşitmişdim, xaricdə yaşayırsınız. Neçə vaxtım mama gəli görə bilmirdik. Uşaqlar da bezmişlər nənə babalarını telefonda görməkdən. Samir de... Yoldaşım da... işten hiç cürə vaxt eləyə bilmirdi. Dedim uşaqları götürüm gəlim, bayrama yaxın qaydarıq. Ne oldu? Dəyişməmsən. Yenə danışanda nəfəs almırsan. Həmişə deyirdin, bir gün danışanda nəfəs ala bilməyib öləcəksən. Sən amma çox dəyişmişsən. Saçın saqqalın ağarıb. Saçımın arxası da tökülüb. O qədər sıx idi ki. Hiç fikirləşməzdim. Yaş gedir də. 12 il azdır. Bir də ki o qədər dartmaqla saz qalar. Hər iş sənində necə dartırdınsa. Hə,
sözler de deyirdi ki, ay kız o kadar dartacaksan, axırda oğlanın saçı töküləcək, keçə qalacaq, toydu saçı. Heç özündən danışmırsan. Sən nə inirsən? Yəqin evlənmisən də, hə? Uşaqların da var. Hə. Bir kızım var, bir oğlum. Hemşeyle arzuluyordum. Arzuluyorduk. Benim de bir kızım var, bir oğlum. Görsen, bazen ağızlar yerine yetir. Oğlunun adı ne? Rüstem. Nedir? Gözdürdün senin adını koyum. Eli şeyler ya kitaplarda olur ya da kinolarda. Kaynatamın adını koymuşum. Onda dəqiq böyük adam olacaq. Hə, necə deyək xaricdə yaşamaq? Darıxmırsan heç buralar üçün. Əvvəllər çox darıxırdım. Amma zamanla adam hər şeyi öyrəşir. Yoldaşım da yaxşı adamdır. Hər şeyimiz var, şükür. Öz sürücüm, evdə qulluqçum. İmkanımız yaxşıdır. Deməli, yenə yemək pişirə bilmirsən. Mama necə deyirdi? Bu tənbəlliklə səni qaytarıb gətirib atacaqlar sizimə. Hə, düzdür. O vaxtdan tənbəl idim. Həmişə rahatlıq axtarırdım. Tapdın axırda. Doğrudan ey, xatirə xala necədir? Nə edir? Yaxşıdır. O da yaşlanıb. Amma bir yerdə dayanmır. Deyirəm, ay arvad, özünü niyə həlak edirsən bu yaşda? İnanırsan, hər gün balkondakı güllər suluyur. Hə, nə vaxt baxırsan balkonda? Keçirəm ərdə. Məhlü uşaqları daha söz demirlər. Və sən bura tez-tez gəlirsən? Yox. Elə bugün təsadüfən yolum düşdü. Bəs sən nə əcəb uşağı gətirəmsən? İnanırsan, 5 dəqiqəlik çıxdıq təmiz hava alaq. Uşaq da dedi ki, karsel istəyirəm. Yadıma düşdü ki, burada yerləncək var idi. Yerləncəyi keçən yox. Skamiyada necə var idi, elə qalıb. O birlər hamısı rənglənib, elə bircə burada zaman keçməyib. Elə bircə burada zaman keçməyib. Mən də hər burada oturanda 12 il cavanlaşıram. Dünən da cavanlaşmanın sirrini tapmışsan da. Mən də o vaxtdan çox sevirdim bu skamiyanı. Heç bilmirəm nə tapmışdım burada. Hər dəfə bura gəlirdin, gör ki, təmiz hava yaxşıdır. Ha. Sən də hər dəfə oturanda başlayırdın ki, bu nədir? Gedək kafedə zadda oturur.
Ay demirdin ki biri gelmeyeyim. Yok. Bak oralarda böyle şeyler yoktu. Ham zibilini zibil kabına atır. Şişeler de tertemizdi. Sen de böyleydin. Ne vaxt senden bir yerde otururduk, etrafımız olurdu sigaret kökleri. Ne kadar deyirdim, uşaq kimi danlıyordum, yine de öz bildiği veriyordum. Ne cebinde çekmirsen? Terk gitmisen? Ha evlendim, nasıl otel gittim de. Demeli terk ettirdiler. Bakma da uşağılan azadım düz gelmiş. Düzdü. Uşağlar adamda çok şey değişir. Yaxşı eləmisən? Canıva da ziyandı. Cibive de. Yadındadır. Ama ben deyende tərk etmirdim. Yaxşı Kemran, ben gedim. Hava da soydu, 5 dəqiqəli çıkmıştım. Günah. Elbette. Niye hoşbəxt olmayayım ki? Gözəl uşaqlarım var, məni başa düşən yoldaşım. Nə sual deyirsən? Yavran her şeyi dəyişib. Elə bizdə. Sən tanışlıq verməsəydin, hiç tanımazdım seni. Belki de ben de tanımazdım. Ama sesimi da bilmemişim. Ses mi? Necə? Sen de her gün kulağı assaydın onu da bilmezsin. Necə? Sesimi saxlamsan? Alo. Alo. Gülnar, necəsən həyatım? Sağ ol. Sən necəsən? O məsələ nə oldu? Atan iltiləri nə dedi? Kemran, bilirsən, fikirləşdim. Atam mənim böyüdü. Məmmədov, ver mənim evlə danış. Bir dəqiqə dayandı. Ha. Atam mənim böyüdü. Gözün al qarası qızıyam. Bilmək olmur, sabah nə olacaq? Necə yəni? Bir də düz deyir, sən gələsi, özünə nəsə günahlayası. Xalam gildə məni başa saldı. Yani bizimkisi ciddi bir şey değil belki de. Ne? Bu oğlan da... Ne danışırsan sen? Telefonu yığıştır, Mayor Qasımov gəlir. Mənə başqa nömrə alacaqlar. Bunu verəcəm bacıma. Gülnar! Xahiş edirəm, bir də bura zəng eləmə. Gülnar! Yığıştır onu, Mayor gəlir. Belə olur da, dəcəl. Sahib çıxmasan, aləmi qatırlar bir-birinə. Deməli, günah məndədir. Yaxşı Kemran, biz gedək. Uşaq tərlidir, soyuq olar. Çox xoş oldu. Əlbəttə. Özüvə yaxşı bax. Sağ ol.
Hə, mama? Hə, bala, göndərdiyim qızın şəklində baxdı. Ma, bəsdir də, nə olar? Qutar da bu söhbətlər, ay mama. Hə, bala, sən mənim ürəyimi partlatmaq istəyirsən. Yazı deyiləm mən. O, 3 yaşım var, Sən subay ölmək istəyirsən. Bəs mən bu dünyada bir xoş gün görməyim. Nə bədəsi görməyim. Yaxşı da, evə gəlin naşarı, qurma olma. Deyir, skamya çox narahatdır. Gedə gül kimi kafedə oturaq da. Nə oldu? Gül kimi təmiz hava. İçsən? Salam, bacı oğlum. Necəsən? Gözüm səhərdən səni axtarır. Dedim, yəqin bugün gəlməyəcəksən. Allah xeyir eləsin. Xəstələni biləməmişdin ki. Bugün işdən biraz gec çıxmışdım da. Hə, elə mən də çox işləmişəm. Ağacların dibini belələmişəm. Yelləncəyi düzəltmişəm. Bax, indi də uşaqları sağ olsun. Beset qanı sındırıblar. Onu düzəldəcəm. Əşi, parkın işi qutarır ki, heç. İşin yüngül olsun. Allah sənin köməyində olsun. Dayı. Daha o skamekan rəyin deyə bilərsin. Çox sağ ol. Hicran odu yaxdı məni, saldaşlara çaxdı məni. Əhdimizdən dönməz idi, əhdimizdən dönməz idi. Nə sevdaydı yıxdı məni. Sənsiz ilim oldu hədər.